Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün keçirilmiş 17 aprel 2022-ci il din buraxılış 9-cu sinif imtahan suallarına baxırıq. Sürətli izah olsun deyə həlləri əvvəlcədən yazdım. Addım addım izah edəcəm, başa düşəcəksiniz. Başladıq. Deməli, belə bir bizə sistem tənliyi verilib. Deyir ki, buradan y kvadratını tapın. Deməli, uşaqlar, bizə verilən sistem tənlikdən baxın. Buradan x kvadratı üstə gəl 2xy üstə gəl y kvadratını ayırsaq. Baxın, bu şəkildə x kvadratı üstə gəl 2xy üstə gəl y kvadratını ayırsaq. Üstə gəl 2y kvadratını təbii ki yazmalıyıq. Çünki burada 3y kvadratı eləməlidir, düzdürmü? Yəni, bizim ifadəni dəyişməyə haqqımız yoxdur. Y kvadratı üstə gəl 2y kvadratı şəklində yazıram ki, 3y kvadratı olsun. Bərabər də 17 eləyirəm. Sonra bunu buradan bura kimi kvadrat, x üstə gəlsin, y-in kvadratı yəni şəklində yaza bilirəm də, düzdürmü? A üstə gəl b-nin kvadratı, x üstə gəl y-in kvadratı, yəni nəyə bərabər olduğunu bilirsiniz. Onun üstünə 2y kvadratı gəlirəm, yəni buradakı eyni ilə, bərabər də 17-yə. Yəni birinci ifadənin üzərində işləyirəm. Mənə verilən birinci ifadənin üzərində işləyirəm. Və nə alıram? X üstə gəlsin, y-in kvadratı. Yəni bunu niyə eləməyimin səbəbini başa düşürsünüz də? Çünki bizə x plus y verib. Mən də x plus y kvadratı şəklində yazsam deyirəm. Burada 3 yazaram onun yerinə. 3-ün kvadratı eləyər 9. 9 üstə gəl 2y kvadratı 17 eləyərsə, demək ki 2y kvadratı 8 olmalıdır. Düzmü? 9 üstə gəlsin, 8 bərabər də 17 eləyir də. O zaman y kvadratını soruşurdu məndən. Y kvadratı da bərabər olar nəyə? 4-ə. Birinci sualı həll elədik. Keçdik ikinci sualı. İkinci sual bizə deyir ki 15% mis olan 600 kilogram filizdən 72 kilogram mis alındı, neçə faiz itkiyə getdi? Deməli, uşaqlar, bizim əlimizdə nə var? 600 kilogram filiz var. Bunun 15%-dən mis alınacaq və 15%-nin hamısı mis olmayacaq. Düzdürmü? 70, baxın, bu şəkildə 600 kilogramın 15%-ni tapıram. Eləyir 90 kilogram. O 90 kilogramında 72 kilogram misdir. Deməli, qalan itkiyə gedib. Başa düşdünüz, 90-dan 72 çıxıram, eləyir 18 kilogram. Bu da bizim itkiyə gedən misimiz olur. İtkiyə gedir, yəni. Hə, bu neçə faizdir deyir. Yəni, 18-90-ın neçə faizdir deməkdir də. Düzdürmü bu? Yəni, bu 18-90-a bölüb, 100-ə vurub, tapırıq 20. 90-dan 100 ixtisar gedir ona. Düzdürmü, uşaqlar, burada qalır 9. 9-dan da 18 ixtisar gedir. Burada 10 qalır. 90-dan 110-a ixtisar gedəndə. Hə, 2-ni 10-a vuranda uşaqlar nə olur? 20 faiz. Yəni, 18-dən 9 ixtisar gedir. Belə, üçüncü suala keçdik. Deyir ki, tam səthinin sahəsi 96 cm kvadrat olan, bu 96 tam dəqiqdimi bilmirəm, yəni nə olsa da fərqi yoxdur da bu rəqəmin. Siz əsas başa düşün ki, kubun tam səthinin sahəsi necə hesablanır? Kubun tam səthinin sahəsi kubun 6 dənə üzü olduğuna görə 6a kvadratı ilə hesablanır. Bunu 96-ya bərabər eləyirsiniz. Sonra buradan a kvadratını tapırsınız ki, hə, demək ki, 6-nı 16-ya vuranda 96 eləyir. Demək ki, a kvadratı nə imiş? 16-yı. A da buradan tapdınız ki, 4-dür. Deməli, kubun tili 4 imiş. Kubun həcmi necə hesablanır uşaqlar? A kubu ilə. Yəni, 4-ün kubu. O deyilir 64 cm kubu. Hədi, nə oldu? Keçdik. Növbətdi. 4-cü sualı. 4-cü sualda bizə belə bir kökaltı ifadələrin hasili soruşulur ki, deyir qiymətini hesablayın. Deməli, uşaqlar, baxırsınız A plus B, vuraq A minus B və ikisi də 4-cü dərəcənin olduğuna görə eyni dərəcənin altına sala bilərik. Düzdür, salıram eyni dərəcənin altına. Bu şəkildə eyni dərəcənin altına salanda 4-cü dərəcənin 6 üstə gəlsin 2 kökdə 5, vuraq 6 minus 2 kökdə 5 eləyir. Eyni dərəcə olduğuna görə sala bilirəm yəni. Bu da 6-nı a plus b, a minus b, a kvadrat çıx, b kvadrat demək deyilmi? Bəli. A kvadratı, yəni 6-nın kvadratı 36, b də budursa, b-nin kvadratı da 4 vur 5 eləyir də, düzdürmü? 4 vur 5-də 20. 36-dan 20 çıxanda 16, kökdə 4-cü dərəcədən də 16, 2-yə bərabər. Yəni 2 üstü 4, 16-yə bərabər. Necə istəyirsiniz, başa düşün. Buradan da bu qiyməti 2 oldu. Keçdi, 2 tərəfi deyir. İki tərəfi 1 bölü 2 nisbətində olan bərabər yanlı üç bucağın perimetri 10 cm-dir. Üç bucağın təpə nöqtəsindən oturacağına paralel olan düz xətt çəkilib. Yəni, bunların hamısının dediklərini burada təsvir eləmişik. Oturacağa bitişik bucağını soruşur bizdən. Baxın, uşaqlar. Deməli, hələ ki, bu həllə baxmayın, şəkildə baxın. Deməli, uşaqlar, əgər bərabər yanlı üç bucaq
tərəfləri 1 böl 2 idisə, bura 1K, bura 1K, bura 2K ola bilməz. Çünki üç bucaq bərabərsizliyinə görə. Başa düşdünüz niyə? 1K, 1K, bura 2K olsa, bu iki tərəfin cəmi bura bərabərdir. Üç bucaq bərabərsizliyinə görə ödəmir. Ona görə hər zaman bura 2K, bura 2K, bura K deməlisiniz. İki tərəfi 1 böl 2 nisbətindədir deyir. İndi biz bilmirik də. Bildiyimiz bir şey var ki, bərabər yanlış bucaqdır. Yəni bu tərəflə bu tərəfin nisbəti bu şəkildə olmalıdır. Deməli uşaqlar, bu şəkildə yazdıqdan sonra 2K, 2K, K yazdıqdan sonra demirdim 10 cm-dir perimetri. Demək ki, cəmləyəcəm, 10 cm-ə bərabər eləyəcəm, oradan K-nı tapacağam. Baxın, bu şəkildə K-nı tapıram. K neçə il olur uşaqlar? 2 cm. İndi uşaqlar bizə nə deyirdi? Deyirdi ki, üç bucağın təpə nöqtəsindən oturacağına paralel düz xətt. Oturacaq bu deyilmi? Təpə nöqtəsi bu deyilmi? Paralel düz xətt keçirdikmi? Keçirdik. Görürsünüzmü? Oturacağa bitişik bucağın təpə nöqtəsindən, yəni oturacağa bitişik bucaq bu deyilmi? Bunun deyir təpə nöqtəsindən bu düz xəttə qədər məsafəni təpə. Bu qısacası hündürlük deməkdir uşaqlar. Baxın, hündürlüyü elə, yəni buradan da bura qədər olan məsafə, yəni eyni şey deməkdir. Yəni bu bu elə hündürlüyə bərabərdir. Buradan eyni şəkildə mən çəksəm hündürlük deyə bilərəm buna, h deyə bilərəm. Aydın oldu, x elə h. X elə h. Hə uşaqlar. Çünki yenə deyirəm, bu təpə nöqtəsindən bir düz xətt çəkilir, buna paralel çəkilir və deyir ki, bu arası, bu aradakı məsafə, bu elə hündürlük deməkdir. Deməli uşaqlar, K-nı tapdıqdan sonra mən bura 4, bura bax, nəsə toran görsənir. Fokusdan var. Hə, fokusdandır. Hə uşaqlar, bura 2K, bura 2K-dsa, bura da K-dsa, K-nı 2 tapdımsa, baxın uşaqlar, bərabər yanlı üç bucaqda hündürlük həm tənbölən, həm mediandır. Bura 1, bura da 1 eləyir. Median olduğuna görə aydın oldu. İndi burada artıq düz bucaqlı üç bucaq alınır. Biz yəni bu məsələlərdə, trapesiya məsələlərində çoxunu Pifaqorla eləyirik. Baxın, bu 1, bura 4, yəni bu üç bucaq bura çəkdim ki, daha yaxşı başa düşəsiniz. Bura x istəyirsiniz, h deyin, fərqi yoxdur. Pifaqor teoreminə görə x-in kvadratı bərabər olur hipotenuzun kvadratı çıx digər katetin kvadratına. O zaman x kvadratı 15-ə bərabər olur. 16 çıx 1, yəni x də bərabər olur, bura səhv etmişəm, kökdə 15-ə. Aydın oldu. Bu da oldu bizim. Həmən o məsafə. Məsafəni tapın deyirdi də. Yəni bu paralel düz xətt çəkil və bu məsafəni tapın deyirdi. Suala təzədən baxa bilərsiniz. Tam görmürsünüz. Baxın bu şəkildə sual. Əsas sualdan şəkilə keçməkdir uşaqlar. Sualdan şəkilə keçə bildinizsə, gerisi asandır. Yəni sualı şəkildə təsvir eləyə bildinizsə, bu çox sadə bir sualdır. Deyir ki, C x üstə gəl y, çıx D x üstə gəl y ifadəsini vuruqlarına ayırın. Ortaq vuruğu mərtəzə xaricinə çıxarırsınız. X üstə gəl y ikisində də olduğuna görə çıxartdım. X üstə gəl y, burada qaldı C, burada da qaldı D. C çıx D. Və salam. Keçdik növbəti suala. Niyə fokuslanmır bu? Deməli uşaqlar, bizə belə bir ədəd, iki ədədin onluq şəkildə yazılışı verilib və deyir ki, 88, burax A minus B olarsa A, B ədədini tapın. Yəni, mən də bunun açılışlarını yazıram. 10A plus B eləmirmi? Eləyir. 10B plus A eləmirmi? Yəni, bunun açılışı budur. Bunun da açılışı budur. Aydın oldu. 88 A minus B yazdım. Sonra 11, bunları toplayanda 10A ilə bu A-nı 11A elədi. Bu B ilə də 10B-ni toplayanda 11B elədi. Bu da 88 A minus B şəklində olduğu kimi yazdım. Sonra 11-i mərtəzə xaricinə çıxartdım. A üstə gəl B oldu. Burada da 88 ilə 11 ixtisar getdi. A üstə gəl B 8 vuraq A minus B-yə bərabər oldu. Sonra onları da açdım. A plus B bərabər oldu 8 A minus 8 B-yə. Sonra A-ları bir tərəfə keçirdim. 8 A, istəyirsiniz B-ni keçirək. Çünki bu mənfi daxı. Mənfi bu tərəfə keçsin, 9 B olsun. A da o tərəfə keçsin, 7 A olsun. Bu cür ifadələrdə həmişə yadınıza saxlayın uşaqlar. B elə 7 olur, əgər bunlar qarşılıqlı sadədirsə. Yadınıza saxlayın, bunlar qarşılıqlı sadədirsə. B elə 7 olur, A da elə 9 olur. Aydın oldu və A, B-ni istəyirdi bizdən. Bu da A-nı birinci, B-ni sonra yazın, 97 edir. Keçdik 8-ci sualı. 8-ci sualı nədir? Deyir ki, cəmi 48 olan 3 ədəddən birincisi bu cəmin 12-də 7-sinə bərabərdir. Yəni 48-in 12-də 7-sinə. İkincisi 6-da 1-nə, yəni 48-in 6-da 1-nə. Üçüncüsünü tapın. Çox sadə sual.
Birinci ədəd deməli tapdıq. Cəmin 12-də 7-si 28. Necə tapdığımızı görürsünüz zaten. İkinci ədəd cəmin 6-da 1 8. Üçüncü ədəddə nə olacaq uşaqlar? 28 üstəgə 8 üstəgə x desək, yəni üçüncü ədəddə x desək, 28 üstəgə x üstəgə üstəgə 8 üstəgə x 48. X də buradan bərabərdir 48 çıx 36-ya. O da bərabərdir 12-yə. Yəni üçüncü ədədimiz də tapmaq üçün ümumi cəmdən ilk ikisinin cəminə çıxdıq. Bu da belə. Keçdik 9-cu suala. 9-cu sualda nə deyir? Deyir ki, avtobus 2 tam 8-də 3 saatda 190 km məsafə qət edir. Həmin sürətlə avtobus 5 tam 8-də 1 saatda nə qədər yol gedir? Yəni elə bir ki, düşün, deyir ki, 1 saatda 190 gedir, 2 saatda nə qədər gedir? Yəni 192-yə vurmuruqmu, düzdürmü? Yəni bunlar düz mütənasibdir. Düz mütənasibdirsə, tənasib şəklində yazaq. Deyək ki, bu qədər sahada bu qədər gedirsə, bu qədər sahada nə qədər gedir? Yəni bu qədər sahada çarpaz vurub bərabərləşdirin. Çox sahada sualdır. Bax, yenidirəm. Bir sahada otaq 50 gedirsə, iki sahada 100 getməyəcəkmi? Yəni bu tənasibi qurmağa bilirik də. Çarpaz vurub bərabərləşdirirsiniz. Vuranda uşaqlar bu şəkildə x vuraq 2 tam 8-də kəsir şəklində, kəsir, yəni qarışıq ədədi həmişə kəsirə çevirin vurma bölmələrdə. Bu ilə 190 vuraq 8-də 41, yəni bu daha doğrusu üzr istəyirəm. 190 vuraq 8-də 41 eləyir. Bu da, yəni buradan x-i tapmaq üçün bunu buna bölməliyik. Bunu da düzgün olmayan kəsirə çevirin 8-də 19 eləyir. Sonra bu şəkildə yazırıq. 190 vuraq 8-də 41 olduğu kimi yazırıq. Bunu da tərsinə çeviririk. Düzdürmü? Bölmə böləndə kəsirləri tərsinə çeviririk. Yəni 19-a 8 şəklində yazırıq. 19-dan 190 ixtisar gedir, 10 qalır. 8-dən 8 ixtisar gedir, 10 vur 41. 410 km. Yəni x-i tapdıq. 5 tam 8-də 1 saatda 410 km yol gedəcək. Keçdik 10-cu suala. A plus B verib, A minus B verib, A kvadratı minus B kvadratını soruşur. Təbii ki, çox asan bir sualdır. A kvadrat çıx B kvadrat bərabər olur A minus B, A plus B yerinə qoyursunuz. 6 vur 4, 24. Və salam. Keçdik 11-ci suala. Deyir ki, 5x minus 4y üstə gəlsi bərabərdir 0 düz xəttinin qrafiki 6 mənfi 3 nöqtəsindən keçir. 6 mənfi 3 nöqtəsindən keçir nə deməkdir? Yəni, x-i 6, y-i də mənfi 3 olur yəni. Heç nə, yerinə qoyun, səni tapın. Və salam. Yerinə qoyduz, 5 vur 6 çıx, 4 vur mənfi 3, üstə gəlsi bərabərdir 0. Yəni, x budur, x budur, y budur deməkdir. Bu nöqtədən keçir demək. Yəni, qrafik bu nöqtədən keçir demək. Bu şəkildə yazanda 30 üstə gəlsin 12, üstə gəl s eləyir, yəni yerinə qoyduğumuz zaman. S də burada mənfi 42-yə bərabər olur. Yəni, 42 üstə gəlsin nə 0 eləməlidir? Mənfi 42. Əslan, bunu da keçdik. Keçdik 12-ci sualı. 12-ci sualda nə deyir? Deyir ki, bu ifadə buna bərabərdir. Elə bil ki, bizə verilən rasional ifadəni bu şəkildə sadə kəsirlərə ayırıb. Yəni, bununla bunun hasili 2x kvadrat üstə gəl x minus 1 eləməlidir 100%. İndi m çıx n istəyir uşaqlar. Nə inirəm? Yəni, bunlara bu şəkildə yazsam, ortaq məxrəcə gətirsəm, niyə gətirirəm? Yəni, bu məxrəcə fikir verməyəcəm, sadəcə surətlərin bərabərləşdirib tapacam başa düşdüz. Çünki məxrəclərə eyni olan kəsilən surətlər də eynidir də. Yəni, kəsirlər bərabərdirsə. Hə, heç nə uşaqlar, bunu ortaq məxrəcə gətirəndə, bunu buna vurmalıyam da, başa düşdüz. M-i x plus 1-ə vurmalıyam. M vur x plus 1, üstə gəlinsin. N vur 2x minus 1. Ortaq məxrəcə gətirməyi bilirsiniz, yəni ki, bu 2 kəsiri. Və salam, indi məxrəcləri atıram, gedir. Gedir, mənfi 2x üstə gəlsin 4, bərabərdir bu şəkildə yazıram. M-x üstə gəlsin 1, niyə yazıram? Yəni, bu tərəfdə belə bir ifadə varsa, x-in qarşısında duran əmsal bu tərəfdə x-in qarşısında duran əmsala bərabər olmalıdır. Bu tərəfdə sərbəsət, bu tərəfdəki sərbəsət də bərabər olmalıdır. Hətta burada ax kvadrat olsaydı, məsələn, burada da x kvadrat ilə bir şey, o x kvadratın qarşısında duranda, bu buradakı x kvadratın qarşısında durana bərabər olmalıdır. İndi bizdə x kvadratı yoxdur, xoşbəxtlikdən daha da sadə. Vurub açdım. Vurub açdım. Bunları. Sonra x-i mötərizə xaricinə çıxarıram ki, yəni qarşısında duranın və yaxud da yanında duranın əmsalının nə olduğunu müəyyən edeyim. Buradan x-i mötərizə xaricinə çıxaranda m üstə gəlsin 2n olur da. Düzdürmü? Bu elə bir ki, 2n deməkdir də elə. Çünki burada da vurma var. Başa düşdük. M üstə gəl 2n. Bu da yanlarında x olmayanlarda sərbəst hədd sayılır. Yəni sərbəst həddimiz də 4-dür. O zaman buradan sistem tənliyi qura bilərik. Nətər qurur uşaqlar? Deyirik ki, M üstə gəlsin 2n mənfi 2 olmalıdır. Yəni x-in qarşısında duran çünki mənfi 2-dir. Və sərbəst hədd də 4 olmalıdır. Bu şəkildə yazandan sonra 2 dəyişən olanda yəni sistem tənliyi ilə o 2 dəyişəni də tapa bilirik də. Düzdürmü? Heç nə, tərəf-tərəfə çıxıram. Çünki M-dən M-i çıxacam. Çıxanda uşaqlar 2N, çıx N,
üstte gəlir yerdə. Başa düşdünüz? Çıx, çıx, üstte gəlir. Yəni 3-ün bərabər olur. Bundan da bunu çıxanda mənfi 2 çıx, 4 olur, mənfi 6 eləyir. Və salam. Amma burada bizdən eyni soruşmur. Bir, mən, yəni sizə izah üçün yazdım. N-i də tapa bilərsiniz, M-i də tapa bilərsiniz. Amma sizdən elə M çıx, N istədiyinə görə, yəni bu heç sistem tənliyi həll eləməyinizə ehtiyac yoxdur. Elə M çıx, N istəyir sizdən misaldan. Bu da elə 4 olacaq. Aydın oldu? Yəni bu sistem tənliyi həll eləməyinizə ehtiyac duyulmur. Funksiyanın funksiyalardan hansı xəttidir? Xətti funksiya nədir uşaqlar? K x üstə gəlsin, bir a x üstə gəlsin, bir nə ürəyiniz istəyir? Yəni x k x üstə gəlsin, b. Yəni x-in üstü 1 olmalıdır. Deməli baxırıq hansıdır? 1-dir. Sonra hansıdır? Mənfi 2x olsun, mənfi 2x problem deyil, yəni k mənfidir də. Bu, sonra bu deyil. Düzdür mü uşaqlar? X bunun yəni 3 böl x, yəni kəsir rasional ifadədir bu. Bu x kvadratıdır, deyil, kvadrat. Xətti funksiya deyil, yəni kvadratik funksiyadır. Bu da kvadratik funksiyadır. Bu da uşaqlar 3x üstə gəlsin. 2,5 deməkdir də, düzdür mü? Yəni məxrəcdə dəyişən görmürsünüzsə problem deyil. Yəni bunu götürə bilərsiniz. Yəni altını da götürürük. 1 2 6. Və salam. Keçdik növbəti 14-cü suala. 14-cü sual hardadır? Bir deyin uşaqlar. Həqiqətən burada. 14-cü sualda nə deyir? Deyir ki, BD AC-yə perpendikulyardır uşaqlar. BD AC-yə perpendikulyardsa, o zaman burada 90 dərəcədir, burada 90 dərəcədir. Buranı da verib 50. O zaman x-i tapmağa nə var, deyil mi? 40. Yəni həllini yazmışam sizə aydın olsun deyə. Deyək uşaqlar, mən bunu belə qoyum. Maraqlı olsun. Heçnə, yəni həlli budur. 40-x-i tapdıq. Bizə nə deyir? 15-ci sualda deyir ki, bu tənliyin sonsuz sayda həlli var. Həlli olarsa, A üstə gəl, B-ni tap. Bu tənliyin sonsuz sayda həlli olması üçün uşaqlar, baxın, buna bir A kimi baxsaz, buna da bir B kimi baxsaz, AX bərabərdir, B, KX bərabərdir, sen nə ürəyiniz istəyir? Yəni, bu da, bu 0 olsa, 0 vur X, bərabərdir 0 eləyəcəkdir. Yəni, burada X-in önəmi var mı? Nə olmasının önəmi var mı? İstəyirsiniz 1 verin, istəyirsiniz 500 verin, siz milyon verin. Yəni bu 0-dırsa, 0 vur x, x-in hər qiymətində 0-a bərabər eləyəcək. Yəni bu da 0 olsa, bu da 0 olsa, x-a ürəyiniz istəyən qiyməti verə bilərsiniz. O zaman dediklərimizi eləyək. A 0, B 0 olanda x-in dedik sonsuz sayda həlli var. Nə dedik? Dedik bu 0 olsa. Bu 0 olsa nə deməkdir? Bu ifadəni yazırsınız 0-a bərabərsiz. Bu ifadənin 0-a bərabər olması üçün onsuz da sürət 0 olmalıdır. Yəni məxrəc təbii ki 0 olmamalıdır. Yəni sürət 0 olsa bu ifadə 0 olur. Kvadrat tənliyi 0-a bərabər eləyirsiz. A kvadrat çıx 8, A üstə gəl 15 bərabərdir 0. Burada Viet teoreminə görə yəni sanki x kvadrat çıx 8x üstə gəl 15 deməkdir də bu fərqi yoxdur. A ha x olsun, ha y olsun, dəyişən deməkdir onsuz da bu. Yəni tənlikdir, kvadrat tənlik. Köklərin cəmi Vietlə eləyirəm. Köklərin cəmi A-nın yəni mənfi B-yə bərabər olmalıdır. Mənfi P-yə, mənfi Q-yə nə deyirsiz deyin. Yəni A-nın əmsalının əksinə 8-ə. Hasili isə sərbəst həddən. Buradan tapıram ki A1, 3, A2, 5. Haradan bilirəm? Birinci vurmadan gedirəm. Deyirəm, hansı ədədlərin hasili 15-dir? 3, 5, 1, 15 məsələn. Amma 1, 15-in cəmi 8 eləmir axı. Ona görə 3-dən 5-i götürürəm və kökləri tapdım. A1, 3, A2, 5. Bir dənə də qeyd edirəm ki, B 7 olmamalıdır. Niyə? Çünki məxrəc 0 olmamalıdır. Bunu da qeyd elədim. Bu burada dursun. Deyirəm. Sonra ikincisinə keçirəm. Demişdim ki, A da 0 olsa, B də 0 olsa. Yəni, B, A, B nədir? Bayaq göstərdim zətən, deyil mi? Bax, bu ifadə bizdə A, X bərabərli B şəklində düşünsəz, A da 0, B də 0 olsa, X ürəyiniz istəyən ədəd olur. Yəni, bunu yenə deyirəm, 0-a bərabər eləyirəm. 0-a bərabər eləyəndə, yəni, sürət 0 olmalıdır, bir kəsirin 0 olması üçün. Hə, 10 0-a bərabər eləyəndə, B kvadrat çıx 9, B üstə gəl 14. Yəni, Vietlə eləyirəm. B1 üstə gəl, B2 bərabərdir 9 olur. B1 vur B2 bərabərdir 14 olur sərbəst həd. Heç nə, oradan da yenə də nəyi nəyə vuranda 14 eləyir deyirəm. 2 ilə, 7-ni, 1 ilə, 14-ü və təbii ki cəmi 9 olacağına görə 2 ilə 7-ni götürürəm. Və bir dənə də qeyd edirəm ki, A 3 deyil. İndi bu iki kökü, buradan iki, bu tənliyin və bu tənliyin köklərinin ortaq olanlarını götürürəm. Nə demişdim? B 7 ola bilməz demişdim burada. O zaman bunu da silirəm buradan. Sonra burada dedim ki, A 3 ola bilməz. O zaman buradakı A bərabər də 3-ü silirəm. Və geriyə qalır mənim A bərabər də 5, B bərabər də 2. Yəni bir problem olmayan köklər. Və onların cəmini istəyirdi 5 üstə gəlsin. 2 bərabər olur 7-yə. Və salam. 15-ci sualda bitdi.
16-cı sualına davam edirik uşaqlar. 16-cı sualda çox asandır. 2 dənə çoxluq verib bizə. Deyir, birləşməsini tapın. Nə edirik? Birinci çoxluğumuzu yazırıq. Təklif edirəm ki, böyük çoxluğu yazın. İndi burada da ikisi də eynidir, səhv eləmirəmsə. Bir çoxluğu yazırsınız. Onda olmayan elementləri digərindən əlavə edirsiniz. Mən də M-i yazdım. M-də çatışmayan bir dənə 7 gördüm burada. O 7-ni də N-lə yazdım. Və salam, bu da yəni deyirəm, birini yazırsınız. M-i yazdım. M-də olmayan, N-də olanı da bu 7-ni də buraya gətirdim, qoydum. Bu da oldu çoxluqların birləşməsi. 17-ci sualda deyir ki, bərabərsizliyini ödəyən neçə natural ədəd var? Bu tipli suallarda bu şəkildə yazıram. Yəni x daxildir 32 və 42. 32 daxil deyil, 42 daxildir. O zaman yəni A daxildir, B daxil deyilsə 42-dən 32-ni çıxırsınız, elə cavab olur. Uşaqlar, sadəcə yazıram. Əgər belə olsa, 32-də daxil olsa, 42-də daxil olsa, 42-dən 32-ni çıxın, üstünə 1 gəlin. Çünki bunların ikisi də daxildir. Aydın oldu, nə dedim? Bu belə yazırsınız, üstünə 1 gəlsin. Əgər heç biri daxil olmasa bu şəkildə. O zaman 42-dən 32-ni çıxın, burada kimi 1 ilə çıxın. Çünki bunların heç biri daxil deyil. Aydın oldu, 42-dən 32-ni çıxırsınız. Qoyun deyim 42, çıx 32, çıx 1 belə olsa. İkisi də açıq interval olsa. İkisi də qapalı olsa, çıxıb üstünə 1 gəlirsiniz. Yəni belə 42, çıx 32, üstə gəl 1 bu şəkildə. Amma cavab budur yəni burada. Keçdik 18-ci sual. 18-ci sualda deyir ki, A və B ədədlərinin fərqinin 27 və M ədədin cəminə hasili nəyə bərabərdir? Yəni bu ədəd, yəni bu ifadəni riyaziyyat dilinə çevirməyi çevirə bilib bilmədiyinizi yoxlayır. A və B ədədlərinin fərqi budur. Bunun deyir 27 və M ədədin cəminə hasili. Yəni 27 və M ədədinin cəmi budur. Hasil də vurma deməkdir. Bu şəkildə vurub aça bilərsiniz və yaxud da elə saxlaya bilərsiniz. İndi sualın variantları olmadığına görə onu deyə bilməyəcəm. Bu şəkildə tənlik verib bizə. Deyir, bu tənlikdən bu tənliyi həll edin. Uşaqlar, eləyəcəm bu tənliyi həll, davam eləyəcəm. Mən uşaqlar, bizə belə bir tənlik verib, bu tənliyi həll edin deyir. İndi uşaqlar, baxıram, bunların məxrəcləri bərabərləşdirib sadə bir şəkildə həll edə bilərəm. Düzdürmü? Bunu 2-yə vursam, aydın oldu. Təbii ki, bunu 2-yə vurursamsa bunu da vurmalıyam. Bu şəkildə 8-də 8-də sürətlər bərabər olacaq o şəkildə. 2 vur 3x minus 1 bərabər olur 10x minus 26. Niyə sən dedikdə bu olur 8-dən bu ifadə. Bu da olur 8-də bu ifadə. Məxrəclər bərabərsə sürətləri bərabərdir. Bu da eləyir 6x minus 1, 10x minus 26 olduğu kimi qalır. Sonra 6x vurub açıram. 6x minus 6 bərabərdir 10x minus 26-ya. Sonra bu şəkildə 6x-dan deməli bu tərəfə keçirirəm 10x-i. 6x-dan 10x-i çıxıram. 6-ını da digər tərəfə keçirəm. Mənfi 26 üstəgəl 6 olur. Mənfi 4x, mənfi 20 olur. Hər iki tərəfi mənfi 4-də bölürəm. X bərabər 5 olur. Və sizlə bu tənlikdə x-i tapmaqla həll olundu. Keçdik 20-ci suala. 20-ci sual deyir ki, N-in neçə natural qiymətində ifadəsi tamdır. Demək, uşaqlar, nə edirəm? Bu cür ifadələri 2 kəsir şəklində yazıram. Yəni, məxrəcləri bərabər olan 2 kəsir şəklində yazıram. Bu, N üstə gəl 5, 5 vur N böl N şəklində. Yəni, bunu bu şəkildə ayıram. Bir də 8 bölünsün N. Bu da eləyir, N-lər ixtisar gedir. N üstə gəl 5, 10-su da tam ədəddir. N-in neçə tam qiymətində deyirsə, bu da tam olacaq da. Yəni, 8 bölünsün N-də N-in hansı qiymətlərində tam olduğunu tapmaq üçün 8-in natural bölənlərini bilməliyəm. Natural bölən, daha doğrusu həm natural bölənlərini, həm də bu tam, yəni sadəcə natural bölənlərini yoxdur. Natural bölənlərini bildimsə, zaten o 2-yə vursam, bütün N-in tam qiymətlərini tapmış oluram. Deməli, 1, 2, 4, 8 N-in natural bölənləridir. Bir də bunların mənfilərini götürürəm. Çünki mənə deyir ki, N-in neçə tam qiymətində. Sonra bunların ümumi sayı 8 olduğuna görə cavab 8 olur. Keçdik 21-ci suala. Deyir ki, ABCD düzbucaqlısında BD və AC diaqonallardır. BOA 50 dərəcə olarsa, bu şəkildə şəkildə keçirəm. Bu şəkildə. Deməli, bilirəm ki, düzbucaqlının diaqonalları bərabərdir. Düzdürmü? 100%. Və kəsişir, kəsişmə nöqtəsində yarıya bölünür. Zaten bütün paralelqramlarda belədir. Bunların bir də eyni olduğuna görə, yəni bu A-dırsa, bu da A olur. Çünki diaqonalları bərabərdir. Bu, bərabər yanlı 3 bucaq. Bərabər yanlı 3 bucaqda təpə bucaq 50-dirsə. Bunlar neçə olmalı uşaqlar? Həllini yazmışam. Alfa üstəki 50, 180. 2 alfa 130. Alfa da bərabər də 65. Yəni 65-65 olmalıdır ki, toplam 180 olsun. Bu şəkildə 21-ci sualda getdim. Gəldi 22-ci suala. 22-ci sualda uşaqlar bizə deyir ki, deməli 2
İki kəsən arasında qalan bucaq düsturunu bilməliyik. Mən bunu çevrə izahında izah eləmişdim. Mən bunu çevrə mövzu izahında izah eləmişdim uşaqlar. Yəni bu buradakı bucağı necə tapırdıq deyə. Keçdik. Deməli bizə deyir ki, bucaq B böl bucaq A 2/3-dür. O zaman bucaq A-ya nə deyim uşaqlar? Bucaq B-yə 2 alfa deyim, bucaq A-ya da 3 alfa deyim. Nisbətdən bura keçməyi bilirik də yəqin ki. Və salam, MNC o zaman 4 alfa olur. Niyə uşaqlar? Çünki bu daxili bucaqdır. Daxili bucaq söykəndiyi qövsün yarısına bərabər olur. Yəni bu 2 alfadırsa, bu da 4 alfa olmalıdır. Qövs, yəni ondan qövsün dərəcə ölçüsü 2 qat çox olmalıdır. Və 3 alfa da buradırsa uşaqlar, baxın buradırsa, 2 kəsən arasında qalan bucaq, Bu bucağın söykəndiyi böyük qövsdən, bax bu kiçik qövsü dərəcə ölçüsünü çıxıb 2-yə bölməklə alınır. Buranı onsuz da özü verib 160. Baxın özü verib. 160-dan buranı 4 alfa tapmadım mı? Tapdım. 160-dan 4 alfanı çıxıb 2-yə bölsəm mənə 3 alfa verəcək də. Düzdürmü? Düsturu əsasən böyük qövsdən kiçik qövsü çıxıram, dərəcə ölçülərini 2-yə bölürəm, mənə bu iki kəsən arasındakı bucağı verir. Hə. Onu da yazıram, artıq məndə tənliyi alınır. Bir dəyişənli tənliyi. Bu bir dəyişənli tənliyi necə həll eləmək lazımdır? Bilirik də yəqin ki. 160 çıx 4 alfa bərabər olur 6 alfaya. O zaman 160 burada qalsın. 4 alfanı o tərəfə keçirəm. Nə fərqi var? 4 alfa o tərəfə keçəndə 10 alfa eləyir. 160. Sonra da belə yazım ki, tənliyə oxşasın. 10 alfa bərabər 160-a. Alfa da bərabər 16-ya. Amma məndən alfanı istəmir. Məndən nəyi istəyir? MNC qövsünün dərəcə ölçüsünü. MNC də bura deyildimi? 4 alfa demişdimi? Söykəndiyi qövsün 2 misli 4 alfa. Demək ki, 4-ə vurmalıyam. 4 alfa. 4/16. Deməli, MN qövsü 64 dərəcə. Keçdi 23-cü suala. 23-cü sualda belə bir, deməli, yenə çevrə sualıdır. Çevrə sualıdır, amma oxşarlıqla əlaqəli çevrə sualıdır. Bu 2, B və C daxili bucaqlardır. Eyni qövsə söykənirsə AD-yə. İkisində dərəcə ölçüsü alfa, alfadır. Bunlar qarşılıqlı bucaqlardır. Qamma demişəm. Bu da yenə eyni şəkildə bu A bucağı ilə D bucağı da BC qövsünə söykəndiyinə görə, yəni bu qövsə söykəndiyinə görə bu bucaqlarda. Baxın, bu bucaqla bu bucaq və alfa bucağı ilə, yəni bu iki bucağı görə bilirikmi? Bax, A bucağı ilə D bucağını görə bilirikmi? Boz rəngdə işarələmişəm. Bunların ikisi də BC qövsünə söykənir. Ona görə bunlar da bərabərdir. Görürük ki, burada oxşar üç bucaqlar alınır. Oxşar üç bucaqların qaydası nə idi? Yəni 3 dənə bucaq bu 3 dənə bucağa bərabərdirsə oxşar. İndi baxın uşaqlar, alfanın qarşısında nə durub? X. Bu alfanın qarşısında nə durub? 3. Eyni bucaqlar qarşısında duran tərəflərin nisbəti, yəni X bölünsün 3 bərabər olmalıdır nəyə uşaqlar? Bu alfanın qarşısında duran tərəf nədir? 10. Bu alfanın qarşısında duran tərəf nədir? 6. 10-un 6-ya nisbətinə. Başa düşdünüz? 2 dənə 3 bucaqdan söhbət gedir burada. Bu 3 bucaq və bu 3 bucaq oxşar olan. Bunu tənasüb şəklində yazıram. Yəni x bölü 3 bərabərdir 10/6-ya. Və salam, tənasüb şəklində 6x bərabər olur 30-a, x də bərabər olur 5-ə. Və salam, tapdıq, x-ı tapdıq. Keçdi 24-cü suala. 24-cü sualda bizə deyir ki, A, B, C, D sayəsi 144 cm olan kvadratdır. O zaman kvadratın sayəsi A kvadratı deyilmi? Bəli. Yəni, artıq tərəfimiz məlumdur, 12. A, Y, D, C, F olarsa. Baxaq, A, Y, yəni bu yaşıl, bu C, F olarsa. Bizə deyir ki, A, Y-ni tap. Bu qırmızıları sonradan çəkmişəm. Mən burada AY-ni tapmaq üçün, AY nədir? Yəni, buranı tapmaq üçün bu şəkildə bir dənə 12-yə bərabər paralel bir şəkildə bir xət çəkirəm. Bu mənim, niyə eləyirəm bunu? Düz bucaqlı 3 bucağa tamamlamaq üçün. Pifaqoruna nəsə alım deyə. Bu 12 olacaq onda, çünki bura 12-dirsə, bura da 12-dir. Bura 15 idi, özü verib. Özü verib, yəni şəkil var, şəkildə özü verib. Mən bilmirəm, yəni bunun 15 olduğunu özü verməsə. Bura 15, bura 12-dirsə, o zaman burada Pifaqor teoreminə görə düz bucaqlı 3 bucaq alınır və buradan buranı tapıram. Baxın, buranı. Oranı niyə tapırsınız, müəllim desəz? Mən bilirəm ki, bax, bu AY, bura bərabərdir. Donsu da, bax, bura. Yuxarıda da onsuz özü demişdi ki, bunlar bərabərdir. Mən oradan elə bir ki, kvadratın bir tərəfi ilə tapacam o Y-i. Deməli, birinci x-ı tapım. X kvadratı 12-nin kvadratı bərabərdir 15-in kvadratına, yəni hipotenuzun kvadratına. O zaman x kvadratı bərabərdir 225 çıx 144-ə. O zaman x kvadratı 81 olur. Düzdürmü? Düzdür. X nə olur? 9 olur. X 9-da, yəni deyirəm, bura, onu da demişdi ki, bura bərabərdir. Mən bura y deyirəm.
Və burada, yəni burada bir düz bucaqlı anlarda uşaqlar bunu paralel çəkmişəmsə, bunlar da onsuz da paraleldir bu xəttlərdə. Və 90 dərəcə 90 dərəcə olduğuna görə də düz bucaqlıdır. Yəni Y, Y olur burada. Y üstə gəl, X üstə gəl, Y. Elədi nə? 12. Düzdür mü? Düzdür. Burada da bir tane tənliyi alınır mı? Alınır. Bu 2 Y bərabər də 3 olur. Y bərabər də 1 tam 10'da 5 olur. Niyə? Y üstə gəl, 9 üstə gəl, Y 12 eləməlidir. AY'de ele bu AY ele bu Y demekti. 1 onda 5'e beraberdi. Sonuncu sual. Bir diagonal o birinden 2 defa büyük olan rombun sahesi 64 santimetre kvadrat olarsa rombun küçük diagonalını tapın. Ümumiyyat uşaqlar biz bilirik ki paralelogram, bütün paralelogramda düz bucaqlıda istər kvadrat olsun hamısında sahe diagonalların hasilinin ve onlar arasında kalan bucağın sinusunun yarısına, hasilinin yarısına bərabərdir. Yəni D1 vur, D2 vur. Sinüs alfa bölü 2. Amma bunu 90 dərəcə altında kəsişdiyinə görə rombda düstur D1 vur, D2 bölü 2 olur. İndi bizdə D1 D'dir. O birisi D'dir, 2 D'dir. Çünki biri o birinə gedir 2 dəfə böyük. Yəni bir diagonal D'dir, o birisi diagonal 2 D'dir. Bunların hasilini 2-yə böləcəm. Da sinüs 90 dərəcə yazmıram. Dediyim kimi sinüs 90 1-dir də onsuz da. Ona görə belə olur rombun sahə düsturu. Onu da 64-ə bərabər eləyirəm. D kvadratı 64 olur uşaqlar. O zaman D də təbii ki 8 olur. Yəni bir diagonalını soruşur və kiçik diagonalını soruşur. O da D. Böyük diagonalını soruşsaydı 16 olardı. Uşaqlar bu qədər idi suallar. Sürətli izah elədim. Çünki işim var, işlərim var. Üzrlü sayın. İnşallah başa düşdünüz. Başa düşməzsə 10 saniyə geri gedin. Başa düşəcəksiniz. Kanal abunə deyilsinizsə abunə olmağı. Rəy yazmağı, bəyəndinizsə bəyənməyi unutmayın. Sağ olun. Növbəti videoda sizlə görüşərik.